Baxma mənim keçmişimə. Keçmişimdə qaranlıq var. Gələcəkdən biraz danış. Danış ürəyim rahatlasın. Söz et bizim sevgimizdən, evimizdən, özümüzdən. Yaşananlarla sən barış. Barış ürəyim rahatlasın. Sual dolu nəzərlərlə baxma mənim gözlərimə. Məni anlamağa çalış. Çalış ürəyim rahatlasın. Bilirəm ki, çox çətindir məni belə qəbul etmək. Mənim bu halıma alış. Alış ürəyim rahatlasın. Gözlərimi sənə açdım. Sürüşürdüm bəbəyimdən, əl at baxışından yapış. Yapış ürəyim rahatlasın. Düşün yeni gələcəyi. Özəl mənli xəyal yarat. Özün də xəyala qarış. Qarış ürəyim rahatlasın. Düşün yeni gələcəyi. Özəl mənli xəyal yarat. Özün də xəyala qarış. Qarış ürəyim rahatlasın.